Ramiz Rövşen. Yetim qulunun nağılı. Yetim qulu o qapıda, bu qapıda yetimçiliklə böyümüşdü. Damdan yıxıla-yıxıla, çayda boğula-boğula, dünyanın bütün pis naxoşluqlarını çıxara-çıxara böyümüşdü. Ancaq damdan yıxılanda qıçı sınmamışdı. Çayda boğulanda batıb ölməmişdi. O ki qaldı naxoşluqlara, burada məsələ biraz qəlizləşir. Çünki yetim qulu uşaq vaxtı naxoşluğa düşürdüsə, kətdəki neçə-neçə uşağı da həmin naxoşluğa salırdı. Qulu çiçək çıxartdı, kətdəki neçə-neçə uşaq da çiçək çıxartdı. Qulu tamam sağaldı. Heç o çiçəyin izi tozu da qalmadı. Ancaq kətdəki neçə-neçə uşağın sir-sifətində o çiçəkdən çopur qaldı. Qulunun başı yara tökdü. Kətdəki neçə-neçə uşağın başı da yara tökdü. Qulu tamam sağaldı. Heç o yaranın izi tozu qalmadı. Ancaq kətdəki neçə-neçə uşağın başında o yaradan keçəllik qaldı. Bəli, yetim qulu böyüdü, bir cavan oğlan oldu. Taytuşları başladılar evlənməyə. Sifəti çopurlar da evləndilər, başı keçəllər də. Təkcə yetim qulu bu qıvrımsaç başı ilə, bu gül kimi sifəti ilə evlənmədi ki, evlənmədi. Yetim qulu evlənməyə qorxurdu. Qorxurdu ki, evlənə, uşağı ola, ölə, uşağı yetim qala. Yetim qulu evlənmədi ki, uşağı yetim qalmasın. Taytuşları oğul-uşaq sahibi oldular. Qulu ölmədi. Oğul-uşaq böyüdü, 5 yaşına çatdı, 10 yaşını ötdü, 15 yaşından adladı. Qulu ölmədi və başladı peşiman olmağa. Fikirləşdi ki, ey dadi bidad, evlənsəydim, indi oğlumun 15 yaşı olardı. Yetim qulu evlənsəydi, oğlu indi 20 yaşına çatardı ki, dava başladı. Oğul uşağı apardılar davaya. Qulu fikirləşdi ki, ey dadi bidad, evlənsəydim, oğlum olsaydı, indi davaya gedəcəkdi. Oğul uşaqdan başladı qara şağızlar gəlməyə. Xoştalyon Səməd cəmaatın qapısını qorxa-qorxa döyməyə başladı. Xoştalyon Səməd cəmaatın qapısını döyəndə cəmaat qorxmağa başladı və qulu fikirləşdi ki, ey dadı bidad, evlənsəydim, oğlum olsaydı, daviya getsəydi, indi qara kağız gələcəkdi. Və bu cürə fikirləşə-fikirləşə günlərin bir günü hiss elədi ki, Xoştalyon Səməddən qorxur. Yazıq Xoştalyon Səmədin bu kənddə qorxmadığı bircə qapı vardısa, o da qulunun qapısıydı. Bu yandan da ki, qulu başladı ondan qorxmağa, hər dəfə Xoştalyon Səməd qapısını döyəndə qulunun ürəyi düşürdü. Rəngi rufu qaçırdı. Yetim qulu onun nəyindən qorxurdu, niyə qorxurdu, o yazıq heç cürə başa düşə bilmirdi. Ancaq yetim qulu elə sidqürəkdən qorxurdu ki, yazıq Xoştalyon Səməd bundan qorxmağa başladı. Bunun qapısını qorxa-qorxa döyməyə başladı. Və ikisi də bir-birindən o cürə qorxa-qorxa, çəkinə-çəkinə, axırda bir-birini elə şeyə inandırdılar ki, kimə desən inanmaz. Əgər günlərin bir günü bu kəndə bir qara kağız gəlsəydi və belə məlum olsaydı ki, həmin qara kağız yetim qulunun davadaşı oğlundan gəlib, nə qulu bir damcı heyrətlənərdi,
nə də poştalyon Səməd. Bəli, bunlar ikisi də səmimi qəlbdən inanmışdılar ki, yetim qulunun bir cavan oğlu var, özü də davadadır. Ancaq qəribə burası idi ki, ikisi də qulunun oğlundan məktub zat gözləyib eləmirdilər. Qulunun oğlundan təkcə qara kağız gələ bilərdi. Yetim qulu ilə poştalyon Səməd bir-birindən bu cür qorxa-qorxa, çəkinə-çəkinə ayları ötürdülər, illəri yola saldılar və günlərin bir günü baxıb gördülər ki, dava qurtarıb. Davadan qara kağızı gəlməyənlər özləri bir-bir qayıdıb gəlirdilər. Bu hesabla gərək qulunun oğlu da qayıdaydı. Yetim qulu bütün kəndin gözünün qabağında həsrətlə oğlunun yolunu gözləyirdi. Və bu boyda kənddə bir adamın ağlına da gəlmirdi ki, yaxşı, bu qulu hansı oğlunun yolunu gözləyir? Bu qulunun oğlu nə gəzir? Çünki hamı gözləyirdi. Bütün kəndin gözü yoldaydı. Davaya gedən oğul uşağından qara kağız gələnlər də gözləyirdilər. Yetim qulu da gözləyirdi. Qaydanlar qayıtdılar. Cəmaatın bir parası gözünü yoldan çəkdi. Qayıtmayanlar qayıtmadılar. Qalan cəmaat da yavaş-yavaş başladı inanmağa ki, bu qayıtmayanlar deyəsən heç bir də qayıtmayacaqlar. Bunlar da gözlərini yoldan çəkdilər. Belə-belə bütün kəndin gözü yoldan çəkildi və bütün kənd gözünü zillədi quluya. Çünki qulunun gözü hələ də yoldaydı. Davadan gələnlər də özlərini itirmişdilər. Təəccüblə gah cəmaata baxırdılar, gah quluya. Heç cürə başa düşə bilmirdilər ki, bu əhvalat nə olan şeydir. Cəmaat əhvalatı bunlara da başa saldı və davadan gələnlər bu əhvalata güldülər. Doğrudur, bu əhvalat əslində gülməli deyildi, ağlamalıydı. Ancaq bu davadan gələnlər min cürə odun alovun içindən çıxmışdılar, min cürə ölüm itim görmüşdülər və indi bu dünyadakı çox-çox ağlamalı şeylər bunlara gülməli görünürdü. Davadan gələnlər başladılar quluya sataşmağa. Hamısı cürbəcür nağıllar quraşdırıb danışırdı. O nağıllardan belə çıxırdı ki, güya bunlar hamısı davada yetim qulunun oğluna rast gəlmişdilər. Onunla bir yerdə vuruşmuşdular və nəzərə alanda ki, bu adamların heç birisi davada bir-birinə rast gəlməmişdi, onda belə məlum olur ki, yetim qulunun oğlu quş kimi bir şeymiş. Bunun yanından onun yanına uçurmuş, onun yanından bunun yanına uçurmuş. Ancaq o quşu harda vurmuşdular, kim vurmuşdu, bunu quluya deyən yox idi. Bəli, davadan gələnlər danışırdılar, yetim qulu kövrələ-kövrələ, doluqsuna-doluqsuna qulaq asırdı. Xəlvətə çəkilib ağlayırdı və cəmaatın başı quluya elə qarışmışdı ki, poştalyon Səməd heç kəsin yadına düşmürdü. Məsələ belə idi ki, yetim qulunun oğlundan söhbət düşəndə poştalyon Səmədin də əhvalı dəyişirdi. Gözü dolurdu və söhbətin o yerində ki, day yetim qulu özünü saxlaya bilmirdi. Bir xəlvətə çəkilirdi ki, doyunca ağlasın, poştalyon Səməd də cəmaatın arasından çıxıb büzüşə-büzüşə evinə gedirdi. Və günlərin bir günü o yazıq yenə eləcə büzüşə-büzüşə evinə gedəndən bir az sonra kəndə xəbər yayıldı ki, bəs poştalyon Səməd ölür. Poştalyon can verirdi. Yazığı dalı qatlı taxtın üstünə uzatmışdılar. Arvadı başının üstündə durmuşdu. Uşaqları ayağının böyründə dayanmışdılar. Poştalyon Səmədin arvadı hönkür-hönkür ağlayırdı. Ancaq uşaqları hələ çox balacaydılar, ağlamırdılar. Və bəlkə də poştalyon Səmədin arvadı ona görə belə hönkür-hönkür ağlayırdı ki, uşaqlar çox balacaydılar, ağlamırdılar. Poştalyon Səməd ilə çoxlu adam yığılmışdı və o yazığın dodaqları tərpənəndə
son nəfəsdə qulunu çağıranda bu adamlar çaşıb özlərini itirdilər. Ora yetim qulu, bura yetim qulu, qulunu tapıb gətirdilər. Yetim qulu içəri girəndə paştalyon Səməd tamam hərəkətdən düşmüşdü. Nəfəsi də gəlmirdi. Ancaq ölməyinə də hələ ölməmişdi. Gözləri açıq idi. Qapıya zillənmişdi. Qulunu gözləyirdi. Hamı qulunu gözləyirdi. Paştalyon Səmədin arvadı da bir qırağa çəkilib kirimişdi. Ağlamırdı. Elə sakitlik idi ki, milçək uçsa vızıltısı eşidilərdi və doğrudan da milçək uçurdu, vızıltısı eşidilirdi. O milçək vızıldaya vızıldaya düz paştalyon Səmədin gözünün qabağında hərlənirdi. Ancaq paştalyon Səməd o milçəyi qovmağa heyi yox idi. Qorxusundan gözünü də qırpa bilmirdi. Çünki bilirdi ki, gözünü qırpsa day açmağa heyi çatmayacaq. Elə o cür gözü yumulu ölüb gedəcək, qulunu da görməyəcək. Və elə ki, qulu girdi içəri, gəldi dayandı o yazığın başının üstündə, hamı da maraqla başladı gözləməyə ki, görən paştalyon Səməd buna nə deyəcək? O yazıq yavaşcadan pıçıldadı. Qulu, sən Allah bu milçəyi qov. Qulu milçəyi qovdu. Paştalyon Səməd yenə yavaşcadan çıldadı. Qulu, ölürəm, halal elə. Qulu başını tərpətdi, yəni ki, halal eləyirəm. O paştalyon Səməd bu dəfə lap yavaşcadan çıldadı. Qulu, bu neçə ili səni aldatmışam, Allah günahımdan keçsin. Döşəyin ucunu qaldır, uşağın qara kağızı oradadır. Cəmaatın gözü bərəldi. Hansı uşağın qara kağızı? Nə qara kağız? Qulu əli ilə döşəyin ucunu qaldırdı. Hamı dörd gözlə baxırdı. Ancaq döşəyin altı bomboş idi. Cəmaat rahat nəfəs aldı. Yetim qulu çevrildi paştalyon Səmədə desin ki, bəs döşəyin altında heç nə yoxdur. Paştalyon Səməd ölmüşdü.